Bu gün bir çox gənc evlilik qərarı alarkən yaxınları tərəfindən təzyiqlərə məruz qalır. Əvvəlcə onu qeyd edək ki, evlənən gənc gələcəkdə boşanma ehtimalı ilə bu qərarı vermir. Əksinə, evlilik sənin həyatının digər yarısı deməkdir. Ömürlük öhdəlik, məsuliyyət deməkdir. Həyatının növbəti 50-60 ili bu qərara əsaslanır. Ona görə də evlilik qərarı heç də adi qərar deyil. Bu qərarı verərkən, gənclərin ilk növbədə daha çox düşündüyü şey isə toy mərasimi, valideynləri və qonaqları məmnun etməkdir. Bütün bunlar bugün üçün əhəmiyyətli görünsə də, bəs 10 il, 15 il, 20 il sonra üçün narahat oluruqmu? Çünki bu qərar həyatımızın qalan hissəsinin gedişatını təyin edəcək. Və əgər öz fikrini demək üçün şərait varsa, bu gənc hörmətli bir tərzdə evliliklə bağlı qərarını bildirməlidir. Və bu zaman sən hörmətdən kənara çıxmırsan. Bu, Allahın sənə verdiyi haqdır. Evlilik qərarı ciddi bir addım olduğu üçün valideynlərindən daha çox sənin qərarın vacibdir. Əlbəttə, sən də evlənmək istədiyin insan haqqında ağıllı qərar verməlisən və bu seçimdə valideynlərinin də razılığı olmalıdır. Ancaq ciddi bir səbəb olmadığı halda onların ziddiyyətli münasibəti olmamalıdır. Son qərar sənə məxsusdur. Hətta Nisa surəsinin 21-ci ayəsində belə onlar sizdən möhkəm əhd peyman almışdılar deyilir. Allah burada valideynləri deyil, qadınları nəzərdə tutmuşdur. Və xüsusilə də gənc qızlar həyat yoldaşı kimi seçmək istədikləri insan haqqında qərar verərkən rahat davranmalıdırlar. Bəzən mühafizəkar, dindar ailədən olan, yaxud evdən kənara nadir hallarda gedən, yığıncaqlarda olmayan, qarşı cinsin nümayəndələri ilə çox da danışmayan gənc qızlar üçün qərar vermək çətin ola bilər. Bir neçə dəfə görüşə çıxmaq da qızlara uyğun deyil. Əlbəttə, evlilik yeni hadisə olduğu üçün hər zaman rahat davranmaq olmur. Amma gənc qızlar gördüyüm qədəriylə yaxşı insana bənzəyir. Şəri hökmlər çərçivəsində deyə bilərəm ki, mənə uyğun bir insandır deyə düşünə bilməlidir. Bəzən isə ən yaxşı seçim kimi düşünən və sonra boşanan insanlar da var. Nümunə olaraq səhabələrin həyatını xatırlamalıyıq. Sən lazımi və tədbirli qərarı verməli və bu qərarı verərkən xoşbəxt olmalısan. Bu gənc oğlanlara da aiddir. Sən də öz düşündüyünü deməlisən. Qoy sənin fikirlərini dinləsinlər. Hörmətsiz bir tonda danışmayana qədər fikrini söyləməkdə heç bir qəbahət yoxdur. Sənin doğru olanı deməyin hörmətsiz olmağın mənasına gəlmir. Ancaq onu hansı tərzdə, necə bir səs tonu ilə deyirsən, buna fikir verməlisən. Ona görə bütün bunları düşünərkən böyüklərinə qarşı diqqətli olmalısan. Valideynlər də nəzərə almalıdır ki, əgər övladlarının 24-25, hətta 22-23 yaşları varsa, onlar artıq yetkin hesab olunurlar. Onlar gəlib sizə mən bu qızla, yaxud bu oğlanla ailə qurmaq istəyirəm deyəndə onları anlamağa çalışın. Əgər onlar belə fikirlə yanınıza gəlibsə, demək ki, ciddidirlər. Digər tərəfdən onların artıq uşaq olmadıqlarını xatırlamaq lazımdır. Siz onlara uşaq gözü ilə baxa bilərsiniz. Hətta sizin gözəllik onların da 85 yaşı olsa da fərq etməyəcək bu. Amma onlar artıq uşaq deyillər. Və bu addımı atmaq heç də oyuncaq mağazasına getmək kimi deyil. Mənə dəmir adam oyuncağını al, onu istəyirəm. Və sən də əsəbləşib, yox, yox, o sənin üçün deyil, onun əvəzinə bu oyuncağı alacam deyirsən. Bu, əlbəttə belə olmur. Bu, həyati bir qərardır. Belə bir fikirlə yanınıza gələn gənclərlə müzakirə etmək əvəzinə, yox, qətiyyən olmaz deyə reaksiya verirsiniz. Və bu, bir qürur məsələsinə çevrilir. Ola bilsin, sənin gözlədiyin tərzdə İslami bir qayda ilə insan seçilməyib. Ancaq artıq o kimisə bəyənir, onunla maraqlanır, evlilik haqda ciddi düşünür və sən də bunun heç vaxt baş verməyəcəyini, bunun qürur məsələsi olduğunu, dinə uyğun olmadığını deyərək qarşı çıxırsan. Ancaq dinin elə qaydaları var ki, laqeyd davranaraq onları övladlarına öyrətmədin, onlar üçün mənəvi baxımdan sağlam mühit yaratmadın və indi də onları fikirlərindən döndərməyə məcbur edirsən. Ən azı onların qərarını gözdən keçir. Mümkün olan seçimlərə qarşı açıq fikirli ol. Ətrafındakı dünya dəyişib artıq. Sənin dövründəki, hətta valideynlərinin zamanındakı evlilik adətləri bugünkündən fərqlidir. Həmin vaxtların qaydaları, standartları, mədəni normaları dəyişib. Ona görə də övladlarınızın seçimlərinə qarşı açıq fikirli olmaq lazımdır. Əgər sən oğlunu, yaxud qızını oxumaq və ya işləmək üçün cəmiyyət içinə çıxmasına icazə verirsənsə, bu o deməkdir ki, övladının dəyərlərinə dəstək olmaq məqsədi ilə sən belə zalım, yanlışlarla dolu dünyaya addım atan övladına etibar edirsən. O zaman sən onun evlilik qərarında da bu inamı göstərməlisən. İlk başda seçim qərarını bəyənməsən də, ən azından gözdən keçirə bilərsən. Ona görə də bir qədər açıq fikirli və səbirli olmaq lazımdır. Hadisələri drama çevirməyə, aman Allah, bütün arzularım puç oldu, sən artıq mənim oğlum deyilsən deməyə ehtiyac yoxdur. Bir az rahat olun. Hər kəs necə hiss etdiyini deyə bilməlidir. Çünki onların da hissləri var. Bir çox müsəlman ölkələrdə valideynlər belə mövzuları övladları ilə rahat danışa bilmirlər.
Gənclər də valideynlərinin nə düşünəcəklərindən ehtiyat edib, fikirlərini dilə gətirə bilmirlər. Ona görə də bu mədəniyyətin dəyişməsi lazımdır. Bizə dürüst, hörmət çərçivəsindən rahat danışa biləcəyimiz bir mədəniyyət lazımdır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyinə kanalına abunə olmağı unutmayın.